Salam, xoş gördük hörmətli izləyicilər. Saray qəsəbəsində 3 sotun içərisində 115 minə ev satışa çıxarıldı. Şəxsi özəl üçün tikilmiş evdir, paket kupçalı evdir. Evin də kupçası var, torpağın da kupçası var. Qaz, su, işıq sayğacları var, kanalizasiyasındakı mərkəzidir. Həyətdə bütün ağaclardır, yolka ağacıdır, üzüm tənəyidir, əncildir, meyvə ağacları da var həyətində. Bax, evimiz də bax bu evdir. Bax, görürsünüz, evin üstü də düşsün, krişasına qədər üstü çerepiçadır. Bax belə, bir də bu bağı göstərim buradan. Bax, həyətdə oturmaq üçün yerdir. Həyət bütün kölgədir. Bax, bu dəqiqə günün ən qızmar vaxtıdır. Həyətdə bir dənə gün düşən yer buradır, bax. Qalan hər yer kölgədir. Qiymətində endirim eləyəcək ev sahibi özü. Bax, buradan da ara məsafəsi var. Evimizin o birisi tərəfindən də ara məsafəsi var. Böyük kvadratlı evdir. Bu da həyətdəki böyük bir trapıdır, bax. Bir də bağı zəhmət olmasa göstərək, buradan sonra gələk evə. Bax belə görürsüz, üzüm tənəyi, talvar nə qədər var. Üzümüdür, yolka ağaclarıdır, əncilidir, güllərdir. Yəni qəşəng səliqəli evdir. Mütləq gəlin bu evə baxın. 5 daş kürsülüdür. Bax buradan indi mən izah eləyəcəm evin içərisində nə qalacaq. Gəlirik evimizin içərisinə. Bax belə bir koridorudur. Zəhmət olmasa yaxınlaşın. Bax böyük bir koridordur. Koridora baxın. Şəxsi özlərinə tikilmiş evdir. 3 sotda, 3 otaqlı amma böyük kvadratlı evdir. Mütləq gəlin bu evə baxın. Məsələn, elə birinci bu yataq otağını göstərək bax. Görürsüz yataq otağının kvadratın böyüklüyünü. Bax belə bir yataq otağıdır. Təmiri qəşəngdir. İndi istəyəsiniz alandan sonra aboyların dəyişmək, nəsə bir azvecit eləmək, yüngül nəsə əl gəzdirə bilərsiniz. Burada bir yataq otağı da var. Bax bir yataq otağı da buradadır. Buradakı yataq otağında bir dənə oradan zəhmət olmasa çəkin burada düşsün. Bax bu. Buradakı yataq otağlarında bütün mebel, dəsti hamısı evin içərisində qalacaq. Bunları götürməyəcəklər. Kombi, radiator, kuxuna mebeli. Bunlar aydın məsələdir. Bunlar da götürməyəcəklər. Bunlar da qalacaq. İki yataq otağını göstərdim sizə. Hələ mətbəxin kvadratına bir dənə baxın böyüklüyünə. Bax görsün mətbəxin böyüklüyünü. Bax bura qədər gəlirəm ki görəsiniz. Kuxuna mebeldir, qaz peçidir, aspiratordur, hazır yaşayış evidir. 115 min manatadır. Qiymətində endirim olunacaq. Gəlin ev sahibinin özü ilə danışarsınız. Paket kupçalı evdir. Evin də kupçası var torpağında. Bu da qonaq otağıdır, yəni zalı. Bax bu da zalıdır. Görürsünüz qonaq otağıdır. Dəmir raşotkalarına qədər vurulub, üstü çerepiçalı, qoşadaş fundamentli kəmərli evdir. Sanitar qovşağını da göstərək. Bu da sanitar qovşağı. Bu da sanitar qovşağıdır. Bax belə. Hə, bax belə. Bir də izah edirəm. Saray qəsəbəsində panorama kurqu var. Orada tam store açılıb təzə. Tam storeun yanından asfaltdan düşəndən sonra 200-250 metrdən sonra bu ev yerləşir. 3 sotun içərisindədir. 3 otaqdır, amma böyük kvadratlı evdir. Kuxuna mebeli qalacaq, kombi, radiator, bir də yataq dəsti qalacaq evin içərisində. Paket kupçalı evdir. Evin də kupçası var, torpağın da kupçası var. Qaz, su, işıq sayğacları var, kanalizasiyası mərkəzidir. Özü də quru yerdir. İnşallah gələndə görəcəksiniz. Evə qədər də dayanacaqdan bura yolun çox hissəsi asfaltdır. Cüzi bir hissəsi var, şebeldir. Qalan hamısı asfalt yoldur. Sağ olun.